Ölkə mediasında qalmaqala səbəb olan daha bir xəbər. Nazirin bibisi oğlu vətəndaşın maşınını əlindən alıb iddiası. Adının açıqlanmasını istəməyən xanım şikayətçi iddia edir ki, Ədliyyə naziri Fərid Əhmədovun bibisi oğlu ona məxsus bahalı avtomobilini qanunsuz olaraq əlindən alıb. Qalmaqallı məsələ ilə bağlı problemi qanun çərçivəsində həll etməyə çalışan şikayətçi hüquq mühafizə orqanlarına müraciət edib. Martın 19-da məhkəmə xanımın xeyrinə qərar çıxarıb, lakin icra olunmur. Zərər çəkən tərəf bildirir ki, 31 mart tarixində Binəqədi rayon İcra və Probasiya şöbəsinə maşının buraxılması ilə bağlı müraciət etsə də, ona bildirilib ki, yüksək vəzifəli şəxsin göstərişi ilə avtomobil duracaqda qalmalıdır. Yəni məhkəmə qərarının olmasına baxmayaraq biz avtomobili sahibinə qaytara bilmərik. Maşının qaytarılması üçün Fərid Əhmədovun göstərişi olmalıdır. Elə bu səbəbdən də qarşı tərəf nazirlə şəxsən görüşmək istəsə də buna nail ola bilmir. Şikayətçinin sözlərinə görə məsələ ilə bağlı Mehriban Əliyevanın Fuad Ələsgərovun qəbulunda olub və problemin həlli üçün göstəriş verilib. Lakin icrası baş tutmur. Dəfələrlə Fərid Əhmədovla görüşə cəhd etsələr də xanımın sözlərinə görə nazir nədənsə vətəndaşla görüşmür. Xanım onu da iddia edir ki, maşın Dövlət Yol Polis İdarəsinin tabeliyində olan duracaqda saxlanılmalı olduğu halda Ədliyyə Nazirliyinin tabeliyində olan duracaqda saxlanılır. Burada isə maraqlı sual ortaya çıxır. Qanunun pozulmasına səbəb nə və ya kimdir? Qalmaqallı məsələ diqqətimizdədir. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.